Və dəyərli dostlar, davam edirəm. İndi rejissorumuz keçmiş deputat Musa Musayevin bir videosu var. Onu təqdim edəcək. Və mənə elə gəlir ki, bu məsələləri parlamentdə bir o qədər də vaxt ayırmağına dəymir. Bir də bizim millət vəkili Rafael Allahverdiyev biz yayda kanikulda olanda siz bilirsiniz ki, o Yeni Azərbaycan Partiyasının üzvü olub, idarə heyəti sədrinin müavini olubdur, partiyanı yaradan insanlardan biri olubdur. Lakin sonradan o vəzifədən uzaqlaşdırıldı. Dəyərli dostlar, əvvəlcə məlumat vereyim. Musa Musayev tanıyırsınız, keçmiş deputat. Əvvəlcə təqdimat verim ki, bu şəxs kimdir? Musa Musayev deputat olubdur. Sonra səhv etmirəmsə naftaların icra başçısı təyin olundu. Naftaların icra başçısı işləyəndən qısa müddət sonra Ramiz Mehdiyevin qəzəbinə düçar oldu. Musa Musayevin açıqlamalarının birində mən oxumuşdum ki, Ramiz Mehdiyev bunu çağırıb prezident aparatına deyib ki, əgər sən insanların başını pambıqla kəsə bilməsən, heç zaman icra başçısı işləyə bilməzsən və özünün yazdığına görə Ramiz Mehdiyevlə konfliktləri olduğuna görə onu 2 il bundan qabaq hətta Naftalan icra başçısı vəzifəsindən də çıxartdılar. Uzun müddət işsiz qalıb, səhv etmirəmsə, indi də işsizdir. Musa Musayevin mən statuslarını arada izləyirəm. Özü ilə təsadüfən bir xeyirdə, şərdə görüşürük. Savadlı şəxsdir. Mənsub olduğu partiyanın prinsiplərinə sadiqliyi həmişə statuslarında öz əksini tapır və Musa müəllim həm də Heydər Əliyev siyasətinə bağlılığı öz statuslarında daha çox əksini tapır. İndi bəziləri çıxıb deyir ki, Ramiz Mehdiyevlə mən uzun illər savaşmışam. Hamı deyir. Amma həm Musa Musayev, həm də səhv etmirəmsə Musa müəllimin qohumudur, əmisi oğludur, yoxsa qardaşıdır, dəqiq bilmirəm. Alqış Musayev var. Yeni Azərbaycan qəzetinin baş redaktorudur. O da savadlı şəxsdir. Və bildiyim qədər bu iki şəxs zamanında Ramiz Mehdiyevlə mübarizə aparan şəxslər olub. Yəni, bugün yox, zamanında. Yəni, heç kimin Ramiz Mehdiyev haqqında nəsə danışmağa cürət etmədiyi bir dövrlərdə həm Musa Musayev, həm də Alqış Musayev Ramiz Mehdiyevə qarşı sərt mövqedə olublar. Elə indinin özündə də sizə təqdim etdiyim video illər öncə Rafael Allahverdiyev haqqında danışılan, bəhs olunan bir videodur. Milli Məclisin tribunasından o zaman deputat olan Musa Musayev çıxış edir, tənqid edir və hətta o da bir cürət tələb edir və zamanında da deyir ki, təəssüf ki, sıralarımızda, yapın sıralarında belə məmurlar var, olacaq. İndi həmin çıxışa öz dilindən həmin çıxışı eşidək. Hörmətli rejissorumuz Musa Musayevin Milli Məclisin tribunasında... Və mənə elə gəlir ki, bu məsələləri parlamentdə bir o qədər də vaxt ayırmağına dəymir. Bir də bizim millət vəkili Rafael Allahverdiyev biz yayda kanikulda olanda siz bilirsiniz ki, o Yeni Azərbaycan Partiyasının üzvü olub, idarə heyəti sədrinin müavini olubdur, partiyanı yaradan insanlardan biri olubdur. Lakin sonradan o vəzifədən uzaqlaşdırıldıqdan sonra bir sıra cinayət əməllərinə görə o cinayətə cəlb olunmalıdır və siz bilirsiniz ki, müxalifət qəzetlərində iqtidara qarşı, Yeni Azərbaycan Partiyasına qarşı şər, böhtan dolu yazılar verildi. Murtuz bəy, mən bir dəqiqə... Buyurun, yekunlaşdırın. Və siz bilirsiniz ki, son dövrlər Müsavat qəzetində və digər müxalifət qəzetlərində o geniş, demək, müsahibələr verdi və bizim iqtidarın Yeni Azərbaycan Partiyasının əleyhinə şər, böhtan, iftira dolu yazılarla çıxış etdi. Və o suallardan birində mən o vaxt rast gəlmişdim, o deyirdi ki,
demək sentyabr ayında sessiya başlasın, mən çox şeyləri açıqlayacağam. Düzü mən bugün gözləyirəm ki, Rafael Allahverdi bugün bu zalda peyda olacaq. Lakin mən bəzi məlumatlar almışam və məndə olan məlumata görə bizim Azərbaycanda da olan bəzi iqtidar nümayəndələrinin köməklə Rafael Allahverdi Azərbaycandan qaçıb Gürcüstan vasitəsilə demək Azərbaycanı tərk edibdir. Mən düzü təəssüf hissi keçirirəm bir partiyanın üzvü kimi. O insan da bizimlə bir partiyada çiyin-çiyinə çalışıbdır. Mənə elə gəlir ki, Rafael Allahverdiyev kimi belə əqidəsiz partiyadaşlarımız bizdə var. Bugün iqtidarda olanlarda da var. Bugün iqtidardan, vəzifədən uzaqlaşdırılıb, müxalifətə keçmə eşqi ilə yaşayan insanlar da var. Bugün vəzifədə işləməkdə olar, vəzifədən getməkdə olar. Amma mənə elə gəlir ki, hər bir kişi Yekunlaşdırın. yəni bu məsələlərə demək bir tərəfli baxmaq lazım deyil. Bugün vəzifəni kiməsə verilirsə, sağ ol deyən yoxdur. Sabahlar vəzifədən uzaqlaşdırılan kimi müxalifətə yön alırlar, müxalifət qəzetlərində və bəzi mətbu orqanlarında boş-boş söhbətlər, şər, böhtan, iftira dolu çıxışları. Mənə elə gəlir ki, bu Azərbaycanlı kişisinə yaraşan bir sifət, yaraşan bir iş deyildir. Mənə elə gəlir ki, bu örnək dərsi olmalıdır hər bir vəzifədən gedən şəxsə, gedib çəkilib sakitcə hər bir kəs öz işi ilə məşğul olmalıdır. Diqqətinizə görə. Əziz dostlar, dəyərli tamaşaçılar, demək siz izlədiniz Musa Musayevin çıxışını və burada bir tamaşaçı yazıb ki, Alqış Musayev onun əmisi oldu. Ola bilər, yəni mən dəqiq bilmirəm qardaşıdır, bilirəm qohumdular. Amma niyə bunu dedim? Çünki hər ikisinin Ramiz Mehdiyevlə mübahisələri, savaşları və bir nüansa sizin diqqətinizi cəlb etmək istəyirəm. Baxın, deputatın çıxışını izlədinizmi dostlar? O zaman valla mən deyirəm ki, demokratiya o zaman idi. İndi demokratiya Azərbaycanda o dövrlə müqayisə edəndə Allah rəhmət eləsin, Heydər Əliyevin zamanında daha çox demokratiya var. Demirəm İlham Əliyevin zamanında demokratiya yoxdur, amma müqayisə aparıram ki, rəhmətli Heydər Əliyevin zamanında daha çox demokratiya vardı. Mən deyərdim ki, əgər məndən soruşsalar ki, Azərbaycan dövləti demokratik dövlət nə zaman yaranıb, mən böyük məmnuniyyətlə deyərəm ki, Heydər Əliyevin zamanında. Yəni, deputatlar görürsünüz də cəsarətli çıxışlar edirdi. Heç kimi söymədən, heç kimi döymədən, heç kimi təhqir etmədən. İndi bundan əvvəl sizə politoloqla deputatın bir-birlərini təhqir etməsindən danışırdım. Hələ o cümlələr ki vardı, mən onları çıxartdım, danışmadım. Bir-birinə namusla bağlı belə təhqir edici ifadələr səsləndirirlər. Amma rəhmətli Heydər Əliyevin dövründə belə bir problem ola bilməzdi. Hətta deyim sizə, elə tənqidlər olurdu qazetlərdə. Elə tənqid, hətta rəhmətli Heydər Əliyevin özünü də tənqid edirlər. Baxırdı, izləyirdi, qazetlərə baxırdı. Məmurları tənqid edən jurnalistlər cəzalanmırdı. İndi bunu hansısa deputat durub deyə bilərmi? İndi deputatlar görün nə ilə məşğullar, nə işlə məşğullar. Deputatlar özlərinə aid olmayan işlərlə məşğullar bugün. İndi 5-3 deputat var, danışırlar. Onlar da ki, sosial şəbəkələr linc edir. Qalan bir yüzlərlə də deputat orada gəlir, yatırlar. Bəziləri lal ördəkdir, bəziləri biznesmendir, bəzisi torpaq satandır, dərman satan var, nə bilim, hissə satan var, un satan var, semen satan var. Amma ölkənin gələcəyinin gözəlliyi və inkişafı naminə ideya satan yoxdur. Ki, mən bu ideyanı verirəm, hökumətə təklif edirəm. Ay hökumət, Azərbaycan 10 ildən sonra deyək ki, işçi qüvvəsi az olacaq. Azərbaycan 15 ildən sonra əskər qüvvəsi çalışmayacaq. Nə bilim, 20 ildən sonra nə olacaq? Xeyr, bunlar oturublar, fikirləşirlər ki, birdən inflyasiya olsa, pulun aqibəti nə olacaq? Dollar alaq, evro alaq, manat alaq. Nə bilim, pulu çıxardıb haradasa havasını dəyişək, qoyaq sandığa, banka. Yəni, indiki deputatlar belədir.
Mən o zamanın deputatlarının bəzən çıxışlarına daha çox önəm verirəm, əziz dostlar. Həm də sizə onu demək istəyirəm ki, o zamanki deputatların da bir cəsarətinə baxın. Məsələn, orada Musayev görürsünüz nə deyir? Deyir ki, bəs indi də əqidəsiz məmurlar var sıralarımızda ki, bir problem olan kimi müxalifətə keçirlər, ki, kompor ötürürlər. O zaman belə idi. O zaman hər kəs yuxudan duran kimi gedirdi, köşklərdən qazet alırdı və oxuyurdu, görüm hələ kim kimlə nə yazıb, kim kimi necə tənqid edib. Bu tənqidlər də hamısı dövlətin inkişafı naminə idi. O vaxt rəhmətli Heydər Əliyev özü də deyirdi ki, bəs mən baxıram, mətbuatdan izləyirəm, baş redaktorlara qədər tanıyırdım. Amma indi onu demək biraz çətin olur. Çox xahiş edirəm, əziz dostlar, dəyərli tamaşaçılar, bəyənin, paylaşın, kanalda olanlar çox yox, hərəniz bir dəfə bəyənmə işarəsi verin və elə onsuz da bir dəfə bəyənmə işarəsi vermək mümkündür. Kanala abunə olmayanlar da abunə olsun. Mənim sizdən xahişim budur.